Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İyulun 8 saat 23:40'dan İyulun 9 saat 06:05'de Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Basarkeçər rayonunun Yuxarı Şorça ve Zərkənd, Ağaraq rayonunun Karçevın yaşayış məntəqələri istiqamətlərindən yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Bəzirxana və Dəmirçidam, Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun kilid yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutulub. Bu barədə bir qaza Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. 28-ci saat 23:35'dan 23:10'da Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa və Kəlbəcər rayonları istiqamətlərində yerləşən mövqelərdə atəşə tutulub. Bölmələrimiz tərəfindən bu istiqamətlərdə cavab tədbirləri görülüb. Bundan əlavə Ermənistan silahlı qüvvələrinə məxsus kvadrokopitlər ordumuzun Naxçıvan Muxtar Respublikası və Laçın rayonu ərazilərində yerləşən mövqeyləri qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus kvadrokopter və Xocavənd rayonu Tağvir kənd istiqamətlərində yerləşən bölmələrimizin mövqeyləri üzərində kəşfiyyat xarakterli uçuşlar aparmağa cəhd göstərib. Görülən təxirə salınmaz tədbirlər nəticəsində mövqeylərimiz üzərində uçuşlar həyata keçirilməyə cəhd göstərən kvadrokopterlərin fəaliyyətinin qarşısı alınıb. Eyni zamanda mühəndis texnikasının cəlb olunması ilə müxtəlif istiqamətlərdə təminat yollarının genişləndirilməsi, səngərlərin qazılması, sığınacaqların hazırlanması, eləcə də döyüş mövqeylərinə müşahidə kameralarının quraşdırılmasına cəhd edən qeyri-qanuni erməni silahlı dəstələrinin fəaliyyəti bölmələrimiz tərəfindən görülən tədbirlər nəticəsində dayandırılıb.